Oradan radyonun sesini artırın. Qonağımız var. Bayaqdan haqqında danışdığım satış mütəxəssisi və sat kitabının müəllifi Azad Qəhrəmanov artıq studiyamızdadır. Sabahınız xeyir olsun Azad bəy. Sabahınız xeyir Cənara xanım. Bütün dinləyicilərimizi də buradan salamlayıram. Çox sağ olun. Necəsiz? Şükür, çox sağ olun. Yaxşı olasınız. Sizdən xahiş edim, biraz da mikrofona yaxın oturun, sizi eşidək, bütün dinləyicilərimiz də eşitsinlər. Çünki elə bir mövzuda danışacağıq ki, yəni bu marketing sahəsində bir anlayışı olmayan insanlar üçün belə bu çox maraqlıdır. Çünki hər gün biz nə isə alırıq. Və adi hər gün aldığımız çörəyi belə ya evimizə yaxın olan dükandan alacağıq, ya yəni keyfiyyətinə inandığımız yerdən, ya da sadəcə elə insanlar var, eşitmişəm, deyirlər ki, mən hər dəfə bax filan dayıdan alıram, yazığım gəlir ona, istəyirəm bir kömək edim. Yəni biz istehlakçılar, biz müştərilər çox bəzən yəni gözlənilməz meyarlara görə bir seçim edirik və mən başa düşürəm ki, bir satış mütəxəssisi olaraq siz bütün bunları nəzərə almalısınız. Azad bəy, söhbətə keçməmişdən əvvəl mən yəni sizi tanıyanlar kifayət qədər çoxdur. Ola bilər ki, kimsə tam belə xəbəri yoxdursa, bir daha tanıdasız siz özünüzü, sizin dilinizdən eşidək. Çox sağ olun. Deməli, mən hal-hazırda Sat Group şirkətinin rəhbəriyəm. Bizim Bəli. Şirkətimiz satış işi ilə məşğul olan şəxslərə bu işi daha peşəkar şəkildə öyrənməyə yardım edən bir şirkətdir. Bunu biz təlimlərin, forumların sayəsində eləyirik. Və bundan savayı mən özüm də artıq 13-cü ildir ki, aktiv şəkildə satış işi ilə məşğul olam. Əksər satışla məşğul olanlar kimi mən də bu ixtisası belə deyərək də xüsusi olaraq əldə eləməmişəm. İxtisasla mən həkim terapevtəm. Adam maraqlı, nə danışırsınız? Çox maraqlıdır. Necə oldu bəs belə birdən-birə bu sahəyə maraq? Əslində təsadüf oldu. Əminəm ki, yəni satış işi ilə bu günləri aktiv məşğul olan şəxslərin çoxsunda da bu belədir. Yəni tamamilə başqa ixtisas oxuyurlar. Təsadüfən satış işi ilə tanış olurlar. Bir balaca yoxlamaq istəyirlər. Sonra görəndə ki, bu maraqlıdır, burada perspektiv var. Ciddi şəkildə məşğul olurlar. Əminəm ki, hazırda dinləyicilərimizin arasında belələri çoxdur. Mənə də elə gəlir. Deməli, sonra qərara gəldiniz ki, tam bu sahə ilə məşğul olasınız. Düzdür, mən satış işinə başlayanda ilk satacağımız məhsullar bu tibbi avadanlıqlar idi. Yəni, öz ixtisasımıza yaxın idi. Və bununla müvəqqəti məşğul olmaq istəyirdim. Çünki tibb universitetinin ümumiyyətlə tələbələri axırıncı kurslarda çalışırlar ki, işləsinlər, təcrübə toplamaqdan ötürü tibb sektorində. Mən də elə bu məqsədlə özümə iş axtarırdım və elə bu işlə tanış oldum. Lakin bilməzdim ki, satış işi öz-özlüyündə bu qədər maraqlıdır, ciddi bir sənətdir, peşədir və görəndə ki, burada imkanlar var, mən daha ciddi öyrənməyə başladım bu işi uzun illər, yəni 10 il ərzində dayanmadan biz xüsusi təlimlərdə iştirak edirdik, tez-tez xarici səfərlər edirdik ki, bu işi daha dərindən öyrənək, həm özümüz üçün, öz satışlarımızı artırmaq üçün, eyni zamanda bizim o satış komandamızda olan digər yoldaşlara da kömək eləməkdən ötürü və elə oldu ki, elə satış ilə məşğul olanda biz tədris sistemi hazırladıq ki, bizim şirkətə gələn yeni işçilər qısa müddətdə bu işi öyrənsinlər, daha buna illər sərf olunmasın. Həmən tədris sistemini də daim təkmilləşdirdik və nəticədə bir unikal proqram yarandı. 2014-cü ildə isə deməli biz qərara gəldik ki, elə bunu ayrıca bir şirkətə çevirək, təlim şirkətinə çevirək. Bu məsələyə biraz da bizim dostlarımız təkid edirlər, başqa şirkətlərdə çalışan, çünki onlar da deyirlər ki, bəs həmən o təlimləri bizə də deyin, bizim komandamıza da deyin. Nəsə buna görə biz bu Sat Group şirkətini təsis elədik. Bugün artıq 400-dən çox bizim məzunumuz var, məhz bu satış təlimlərini bitirən və onların arasında inşaat sektorundan tutmuş, elə tip sektoruna qədər müxtəlif sayda çalışan, müxtəlif məhsullar satan satış adamları var. Eyni zamanda çox sayda xidmət göstərən insanlar var. Məsəl üçün dizaynerlər, hətta həkimlər, sonra mühəndislər, hansılar ki birbaşa olaraq öz xidmətlərini hansısa istehlakçılara və yaxud da ki şirkətlərə təklif edirlər. Ümumiyyətlə işgüzar danışıqlar aparırlar. Bu bilgilər, yəni satış bilgiləri bu günləri demək olar ki hər bir insan üçün vacibdir, önəmlidir. Çünki biz aktiv məhsul satışına məşğul olmasaq belə həyatımızın müəyyən məqamlarında danışıqlar aparmalı oluruq. Bəli. Və bu zaman əgər biz ünsiyyət qaydalarını biliriksə, təklif etmə qaydalarını biliriksə,
o qarşı tərəfin etirazlarına düzgün rəftar eləməyə bacarıqsa, sözsüz ki, istədiklərimizi reallaşdıra bilirik, razılaşmalar əldə edə bilirik. Elə həyatımız da bunlardan ibarətdir. Yəni müəyyən məqamlarda biz hansısa razılaşmalar imzalayırıq. Əlbəttə. Razılaşmalar əldə edirik və yeni bir mərhələyə qədəm qoyuruq. Elədir ki, var. Bəli. Bəs siz bu sahə ilə ciddi məşğul olmağa başlayanda qarşınıza çıxan ilk çətinlik hansı oldu? Aha, çox gözəl sualdır. Bu bütün satış adamlarının narahat edən məsələdir. Bəli, satış işinə birinci dəfə başlayan adamların çoxusu belə çox həvəslə işə yanaşırlar ki, əla, məhsul yaxşı məhsuldur. Hamının ehtiyacı var, rahat satacağım, qəşəng pul qazanacağım. Məndə də elə vəziyyət idi. Lakin məsələ burasıdır ki, bizim məhsulumuz nə qədər keyfiyyətli olsa da, müştərilər həmişə biraz ehtiyatla yanaşırlar. Müştəri xarakteri üçün çoxlu etirazlar eləsin. Və mən də elə satış işinə başlayanda təqribən 2 ay ərzində məndən bir nəfər də məhsul almadım. Mən elə düşünürdüm ki, mənim tibbi təhsilimin olması, sonra biraz da belə mübahisə etməyi sevirdim o vaxtlar. Və bu bacarığım da mənim işimə yarayacaq. Fikirləşirdim ki, hələ 2 əsas xüsusiyyət lazımdır. Məhsulu yaxşı bilmək, dərindən bilmək, bir də yaxşı kiməsə nəsə sübut eləməyə bacarmaq. Amma sən deyirəm, bunlar kifayət etməli. Bəli, yəni 2 ay ərzində bir nəfər də olsun bizdən, məndən şəxsən də yəni məhsul almadı. Bu məni çox belə təcrübə elədi, biraz ruhdan saldı ki, əvvəl elə düşünürdüm ki, problem məhsuldadır, ya şirkətdədir falan, amma görəndə ki, axı mənlə başlayan, məndən əvvəl işləyən başqa satış adamları da var bizim şirkətdə, hansılar ki, satırlar və pul qazanırlar, yaxşı da müştərilər var. Onu da anladım ki, problem nəsə məndədir, mən nəyəsə düz eləmirəm, məndə nəsə çatışmır və ilk olaraq o anda başladım ədəbiyyatlar oxumağa. Yeri gəlmişdən ilk oxuduğum ədəbiyyat indi hal-hazırda çox məşhur bir ədəbiyyatdır, Dale Carnegie'nin Dostu Necə Qazanmalı kitabıdır. Düşünürəm ki, istənilən satış adamı mütləq bu kitabı oxumalıdır, çünki satış 80-90% ünsiyyətdən ibarətdir. Və o kitab mənə, şəxsən mənə çox böyük kömək elədi. Mən anladım ki, nə boyda səhvlər eləmişəm. İki ay ərzində həm özümə, həm də bütün o görüşdüyüm insanlara zülm eləmişəm əməlli başlı. Amma anlayandan sonra, təbii ki, o müəyyən ünsiyyət qaydalarını öyrəndən sonra iş xeyli asanlaşdı, ilk satışlar oldu. Və bu mərhələni keçəndən sonra sözsüz ki, daha rahat olur, asan da olur. Bu demək olar bütün satıcılarda bu mərhələ, bu ağırlı mərhələ olur. Lazım ki, davamlı olub bu mərhələni keçək. Hal-hazırda siz özünüz artıq kitab müəllifisiniz və biz sizin sat kitabınız haqqında hələ danışacağıq. Bir dinləyicimiz özdə satış sektorundandır, Murad Məhəmmədli. Sualı var. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Zülmərə xanım. Necəsiniz Murad bəy? Təşəkkürlər, siz təşəkkürlər, görürsünüz, bax, bugün bizim satış mütəxəssisi Azad Qəhrəmanov qonağımızdır. Sizin sualınız var satışa aid, hə? Bəli, bəli. Buyurun. Biz Azad müəllimi onsuz da təqib edirik sosial media vasitəsilə. Onun son çıxan kitabını da təbii ki, əldə edib oxumuşam, satış adam olaraq. Mənim üçün bir sual maraqlıydı. Bu yəqin ki, bütün satış adamlarına maraqlı olar ki, etirazlar olur bəzən satışda, kəskin etirazlar. Və bir çox hallarda bizim satış nümayəndələrimiz bu etirazlarla düzgün işləməyə bacarmırlar və satışı itirirlər, belə deyim. Agressiya yaranır və s. Bunu necə eləmək olar ki, bu etirazlarla belə deyim də, həm az rastlaşılsın, həm də etiraz olduğu təqdirdə onu belə deyim, xoşluqla yoluna qoymaq mümkün olsun. Sualınız tam aydındır, dinləyin, indi Azad bəy cavablandıracaq. Minnətdarıq sizə, çox sağ olun. Murad bəy salamlayıram. Çox gözəl iki sual verdi ki, deməli, necə eləyək ki, müştərilər bizə az etiraz eləsinlər. Ümumiyyətlə etirazlara qarşı olan hər yaxsı. Əgər etirazla rastlaşmışıqsa, biz neynəməliyik ki, müştərini razılaşdıraq. Deməli, birinci onu qəbul eləməliyik ki, hər bir müştərinin bizə etiraz eləmək haqqı var. Bu normaldır. Yəni, təbiidir ki, o indiyənə qədər istifadə eləmədiyi bir məhsul olan təklif eləyəndə bir müqavimət göstərir. Etirazın səbəbləri müxtəlif ola bilər. Yəni, səbəb ola bilər ki, adam sadəcə bizi sınaqdan keçirmək istəyir, biraz təzyiq edir bizə. Ola bilər ki, insan hələ bizə etibarı yoxdur, bizim şirkət onsun yenidir və yaxud da biz onsun yenik deyə tam etibar eləmir də, onu təbii olaraq müqavimət göstərir. Etiraz eləyə bilər qiymət aşağı salmaqdan müxtəlif. Yəni, bunun haqqı, hamımız, hər bir müştərinin haqqıdır. Biz özümüz də nəsə alış eləyəndə istər-istəməzi bəzən elə belə xala xətrinin qalmasını etiraz edirik. Və bu zaman təcrübəsi olmayan satıcılar böyük ciddi səhvlərə yol verirlər. Misal üçün, mübahisəyə girişirlər. Bu artıq, yəni, satışın elə bitməyi deməkdir. Yəni, burada satış olmur. Çünki əhvalı çorlanmış müştəri heç bir halda sizdən məhsul almaz.
İkinci, bəzi satıcılar ünsiyyətli kəsirlər ki, müştəri əgər deyilsə ki, qiymət düz bahadır, demək o artıq almaq istəmir və elə bununla da söhbəti dayandırırlar. Bu da yanlışdır. Çünki müştəri bahadır deyilsə, deməli onun marağı var. Sadəcə qiymətlə, qiyməti bir qədər aşağı salmaq istəyir. İstənilən halda biz söhbəti davam eləməliyik. Sadəcə düzgün formada. Birincisi, imkan verməliyik ki, müştəri etirazını desin sona qədər. Əgər onun dediyində nəsə haqq varsa, razılaşa biləcəyimiz hansısa bir hissə məqam varsa, bunu belə bəkdən-bəkdən deməliyik ki, müəllim, bəli, düz deyirsiniz, mən bununla razıyam. Bu məsələdə sizinlə həmfikirəm. Hansısa məqam. Misal üçün, müştəri deyir ki, qiymət bahadır. Bəli. Biz deyir ki, mən sizi başa düşürəm də, bu az pul deyil, 1000 manat az pul deyil. Bu cür biz ondan müəyyən qədər razılaşa bilərik. Bunu niyə görə edirik? Birincisi, müştəri anlasın ki, biz burada fanatik deyilik. Biz marginal yanaşmırıq məsələ, ancaq öz mövqeyimizi qoyuruq, belə deyil. Biz onu anlayırıq. Bu onu rahatladır, onun etiraz, o dalğasını sakitləşdirir. O da adekvat olmağa çalışacaq bundan sonra psixoloji cəhətdən. Sonra biz çalışırıq ki, bu etirazın biraz səbəbini araşdıraq. Sual verək ki, bəs siz necə düşünürsünüz, nə qədər olmalı ki, qiymət, siz nə qədər nəzərdə tutmuşdunuz. Belə suallar imkan verir ki, müştərinin beynində olanı biz öyrənək, yəni o nə qədər nəzərdə tuturdu, bəlkə 1000 manat yox, 950 manat düşünür, elə böyük bir fərq düşünmür və yaxud da ola bilər kəskin fərq nəzərdə tutur. Hər halda biz səbəbi öyrənəndən sonra lazımdır ki, səliqəli şəkildə, tələsmədən, əsəbləşmədən argument gətirək, əsaslandıraq. Niyə bizdə qiymət bu dərəcədədir, budur, bura nə daxildir, faktlar gətirmək ki, hansı müştərilər bizdən bu qiyməti alırlar və necə razılıq edirlər. Çünki insanlar faktlara inanırlar, əmin olmaq istəyirlər. Bunu etdiyidə nə baş verir? Bir, biz təbii yolla müştəridə olan o şübhəni, narahatçılığı aradan qaldırırıq. İkinci məsələ, müştərim də görür ki, biz burada dava şava salmırıq da, normal səbirlə ondan söhbət edirik. Hər bir müştəri bunu istəyir. Biz hamımız istəyirik ki, gedək mağazada, sual verək, etiraz ilə, narazılıq ilə, amma bizlə səbirlə danışsınlar və bizi aydınlaşdırsınlar. Əlbəttə. Bu olduğu halda biz zövq alırıq prosesdən, yəni müştəri olaraq da zövq alırıq və o satıcıya istər-istəməz simpatiyamız yaranır. Başqalarının içərisində məhz bunu ilə əməkdaşlıq eləmək istəyirik. Həm də hər şey aydın olur. Mən öz xeyrimi görürəm burada. Mənə başa salır satan adam. Ona görə də qərar qəbul edirəm. Bu çox sınaqdan çıxmış bir metoddur. Yəni prinsipsə etirazla işdə bizə lazım deyil ki, çox belə manipulyativ metodlar istifadə edək. Ümumiyyətlə, mən bütün o manipulyasiya metodlarının əleyhinəyəm. Yəni, satıcının işi müştəriyə kömək eləmək olmalıdır. Qərar qəbul eləməkdə, seçim eləməkdə. İnsanlar çox tərəddüd edirlər də bir alış edəndə. Əlbəttə. Çünki ola bilər ki, adam birinci dəfədə evinə televizor alır. Ola bilər ki, birinci dəfədə özünə ev alır. Onun təbii ki, narahatçılığı, şübhələri var, sualları var, etirazları var və satıcı da buna normal reaksiya verməlidir və aydınlıq gətirməlidir. Qaldı ki, necə eləyək ki, biz etirazların elə etirazlar az olsun. Bunun üçün birincisi, çalışmalıyıq ki, müştəriyə hələ məhsul falan təklif eləməmişdən qabaq, onu ilə biraz dostlaşaq. Dost münasibəti quraq. Müştəri görəndə ki, satış adamı da onu kimi mehriban, səmimi, ondan sonra belə qayğıkeş bir insandır, elə adama daha az etiraz edirlər. Bu bir. İkincisi, biz müştərinin tələbatlarını dəqiq öyrənməliyik. Ona məhsulu təklif eləməmişdən qabaq. Tutaq ki, ev almaq istəyirsə, onun gözləntiləri nədir, o harda istəyir evi, neçə, hər şeydə, yəni detallı öyrənib, yalnız ondan sonra tam onun istəklərinə uyğun bir variantı ona təklif eləyək və tam göstərək ki, bizim təklif elədiyimiz əslində onun o gözləntilərini tam ödəyəcək. Bu olduğu halda etirazlar xeyli azalır. Bir çox hallarda elə olur ki, yəni düzgün, yəni biz satış söhbətimizi planlaşdıranda etirazlar çox az olur. Belə bir müqayisə var da, məsələn, qeyri peşəkar satıcılar müştərilə dostlaşmağa, onun tələbatını ödəməyə çox az vaxt sərf edirlər. Söhbətə başlayan kimi başlayırlar ki, bizim belə məhsulumuz var və məhsul tərifi ilə də söhbət davam edir. Bu müştərilərdə bir qədər qıcıq oyadır. Yəni, bu satmaq istəyir. Satmaq, yəni o dərhal istəyir ki, müştəri nəsə satmaq istəyir. Lakin peşəkarlar daha çox vaxtı, yəni əgər 20 dəqiqə söhbət edəcəklərsə, bəlkə bunun 15 dəqiqəsini müştəri ilə şəxsi münasibət qurmağa, müştərinin tələbatlarını, istəklərini öyrənməyə, araşdırmağa, onun fikirlərini öyrənməyə sərf edirlər və sonda dəqiq biləndən sonra ki, bu adamın ağlında tutduğu nədir, necə bir şey istəyir, onun problemləri nədir, həm daha düzgün məhsulu təklif edir. Buna görə də müştəri müqavimətli demək olar ki, olmur. O hətta belə
reaksiya verir ki, aha, bu əsl mən istəyəndir ki, tam mənə uyğun oldu. Yəni sizcə bu bütün müştərilərə xoşdur? Varaq elə dükanlar daxil oldu, dərhal sizin arxanızca düşür əmin satıcı və sizi rahat bir malla tanış olmağa imkan vermir. Məsələn, mənim bir alıcı kimi bu narahat edir. Tamamilə doğrudur vurguluyorsunuz. Düzdür, satışda fərqlər var. Yəni mağaza satışı fərqlidir. Sonra aktiv satış dediyiniz satış aradakı, məsələn, satış meneceri gedir bir şeylə təklif edir. Bunlar bir-birindən çox fərqlənir. Və hərəsinin özünə məxsus nüansları var. Mağaza satışı biraz da yəni xidmət sektoruna oxşuyur. Yəni burada içəri girmiş müştəri siz deyən kimi yəni sərbəstlik istəyir. İstəyir bir qədər buranı özünkləşdirsin, axtarsın, araşdırsın. Burada satıcının sadəcə belə deyək də əl çatacaq məsafədə olması lazımdır. Amma dərhal, yəni müştərini salamladıq, qəbullədik, müştəri özü sərbəst gəzir. Biz isə elə yerdə olmalıyıq ki, o üzünü çövrəndə bizi görsün və bizə sualını verə bilsin. Və biz yaxında bir yerdə dayanmalıyıq. Bəli. Lakin, məsələn, 1-2 metrdən yaxında məsafəyə daxil olmamalıyıq. O özünü sərbəst eləsin deyə. Belə çoxlu nüanslar, detallar var satış işində. Yəni, elə bunu mən nəyə görə deyirəm? Bilirsiniz, satış işi özü ayrıca bir sənətdir. Biz əgər ona ayrıca bir sənət kimi yanaşmasa, heç var o işdə belə böyük uğurlar qazana bilmərik. Çox satış adamları satış işinə belə deyə də ciddi bir sənət kimi yanaşırlar. Və düşünmürlər ki, burada hansısa texnikalar var, psixoloji məqamlar var, taktiki məsələlər var və s. Bunu düşünmədiklərinə görə heç öyrənmirlər də, araşdırmırlar da və nəticədə çoxsaylı çətinliklərlə üzləşirlər, gündəlik. Satış işindən zövq almırlar, əksinə bu gündəlik stresə çevrilir. Lakin biz bu texnikləri biləndə, bu texnikaları biləndə, psixoloji məqamları biləndə, müştərini daha yaxşı anlayanda, əksinə satış işindən zövq alırıq. Yəni bu böyük bir bizim üçün xoşbəxtlik mənbəyinə çevrilir. Yəqin də siz də elə satıcılarla rastlaşmışsınız ki, yəni onların işini qıraqdan izləyirsən və baxırsan ki, bu adam çox xoşbəxtdir, zövq alır. Müştərilərinizə çox istəyirlər onu. Həqiqətən də bu gözəl işdir və eyni zamanda yüksək gəlir vəd edən bir işdir. Bəli. Xüsusən indiki zamanda mən düşünürəm ki, bizim gənclər üçün, ümumiyyətlə özünü və ailəsini təmin eləmək istəyən adam üçün satış işini öyrənmək həyati vacib bir məsələdir. Bu günləri biz əgər iş elanı saytlarına baxsaq, görərik ki, ən çox tələb olunan mütəxəssislər satış mütəxəssisləridir. Bütün şirkətlər peşəkar mütəxəssis axtarır, satış mütəxəssis axtarır. Ən böyük tələbatı olan mütəxəssislər budur. Təəssüf ki, yetərincə deyil. İş axtaran çoxdur, ətsiz çoxdur. Bəli. Lakin onların arasından satış işini yüksək səviyyədə yönətirəcəklər çox azdır. Bəziləri belə çox ciddi diqqət də vermirlər ki, mən gedib haradasa satıcı mı işləyəcəyim, halbuki bu qədər siz qeyd etdiyiniz kimi nüanslar və incəliklər var. Mən sizin kitabınızı hal-hazırda elə ixtiyari səhifədə açdım və açan kimi qarşıma biz haqqında danışdığımız müştəri etirazı problemi adlı bir deməli hissə çıxdı. Bundan başqa, yəni sizin kitabınız, sat kitabı satışla bağlı olan hansı məsələlərə toxunub və ümumiyyətlə bu kitabı oxuyan insan nə qazanacaq, nə əldə edəcək, nəyi öyrənəcək satış haqqında? Aha, deməli, Nara xanım, bizim deməli, bu kitabı yazmaq tələbatdan irəli gəldi. 12 illik, artıq 13-cü ildir də satış kariyerim müddətində mən daim hansısa təlimat materialları hazırlayırdım öz satış komandamda olan insanlar üçün. Qısa-qısa, məsələn, etirazlarla necə işləmək lazımdır, bunu təlimat kitabçasını hazırlayırdı ya ünsiyyət qaydalarına aid. Və bu təlimat kitabçalarını hazırlayanda mən yerli bazarı, bizim öz insanımızı, yerli mentalitetimizi nəzərə alaraq eləyir. Yəni, xaricdə öyrəndiklərimizi özüm gəlirdim, burada tətbiq eləyirdim satış işində. Hansı burada işə yarayırsa, effektli olurdusa, onları da öz komandam öyrədirdim. Və həm də sonra təlimat kitabçaları, bunun üçün treninglər hazırlayırdı. Və nəticədə xeyli belə maraqlı material toplandı. Buna görə də keçən ilin sonundan başlayaraq qərara gəldik ki, bu kitabı hazırlayaq, yazaq. Kitabda çox saylı satış texnikalar var. Yəni, 100-dən çox satış texnikaları var ki, bu həm müxtəlif xasiyyətli olan müştərilərlə dərhal asan ünsiyyət qurmağa imkan verəcək. İkincisi, müştəriləri danışdırmağa kömək edəcək ki, onların tələbatlarını, istəklərini dəqiq öyrənə bilək. Sonra burada böyük bir hissə həsr olunub məhsulun təqdimatına. Bəli. Yəni, biz məhsulu necə təqdim eləyək ki, müştəridə istək yaratsın, onu əldə eləmək, onu sahiblənmək istəyini, bu işə qoşulmaq istəyini yaratsın.
Hətta oradakı təqdimat qaydalarını öyrənərək siz istənilən formada təqdimatları hazırlaya bilərsiniz. Yazılı təqdimatlar, təşbətək söhbət üçün təqdimatlar, 3 nəfər insanın qarşısında çıxış eləmək üçün təqdimatlar və s. Əsas təqdimat texnikaları. Bundan əlavə bayaqdan danışdığımız o etirazlarla iş məsələləri orada dərindən açıqlanır, izah olunur, onun üçün texnikalar izah olunur. Qiymət danışıqlarının aparılması çox önəmli məsələdir ki, biz ona orada ciddi yer vermişik. Sonra əlavə satış dediyimiz məsələlər var. Çünki müştəriyə bir məhsulu satdıqsa, yanında digər məhsulların satışını da eləmək çox önəmlidir. Sonra satışı bitirmək məsələsi. Yəni çox hallarda belə olur ki, biz müştəriyə məlumat veririk, o istəklidir, xoşuna gəlir, maraqlıdır, amma qərarını sonraya saxlayır. Bu da çox vaxt satışın itirməyinə səbəb olur. Yəni satış adamı müştərini dərhal indi almağa sövq eləməyə də bacarmalıdır. Çünki dəmir istisli düyərlərdə müştəri bu gün istəklidirsə, o deməkdir ki, 2 gündən sonra da eyni dərəcədə istəkli olacaq. Satış adamı bunu bacarmalıdır və s. Yəni orada narazı müştərilərlə necə düzgün rəftar eləmək, bütün bu detallar, yəni satış adamının rastlaşacağı bütün problemlərin həllini biz orada göstərmişik. Üstəgəl kitabı çox axıcı dillə yazmağa çalışmışıq. Bəli, çünki mən diqqət yetirdim ona. Çoxlu misallar, öz təcrübəmdən nümunələr gətirərək ki, daha aydın təsəvvür eləsinlər o texnikaları, istifadə edə bilsinlər. Oxuyanlar da, yəni artıq 2 həftədir ki, bu kitab... Hətta 2 həftə olmuyor ki, kitab satışdadır. Və oxuyanlar deyirlər ki, 2 günə kitab oxudum, tamam. Yəni, o qədər rahat oxunur. Həm də dərhal istifadə edə bilirlər. Adətən stol üstü kitaba çevrilir. Yəni, çox yaxşı olar ki, biz elə iş başında çətinlər rastlaşırsa, açsaq həmən bölməni yenidən oxuya. Və yaxud da görüşə gedəcəksə, biraz vərəqləyə tutaq ki, təqdimat məsələsini təqribən təsəvvür edək ki, nə danışacaq, sonra görüşək. Beləcə, yəni, biz bu kitabı yazmaqda düşündük ki, Azərbaycanda çalışan satış adamına dost olacaq, ona kömək olacaq, köməkçi olacaq bir peşəkar məsləhətçi rolunu oynasın bu kitab. Bəs onda Azərbaycan alıcısı necə bir alıcıdır? Hansı xüsusiyyətləri var? Onu digər sizin gördüyünüz ölkələrdə, digər millətlərdən fərqləndirən nə kimi bir xüsusi yanaşma lazımdır bizim alıcılarımıza? Aha, çox yaxşı sualdır, çox əla sualdır. Bilirsiniz, mən müəyyən müddət Gürcüstanda, Ukraynada, Rusiyada çalışmışam və orada da müştərilərlə işləmişəm. Çox maraqlıdır ki, hər ölkədə deyirlər ki, bizim cəmaat başqadır. Bizə də onu deyirlər və gürcülər də onu deyirlər ki, deyirlər ki, sizinkilər səxavətlidir, pul xərcləndir, bizimkilər pul verən deyirlər. Ruslar da eyni cür deyirlər. Ukraynalılar da eyni cür deyirlər ki, bizim cəmaat yox, bizim müştəri çox çətin müştəri və s. Ona görə də bütün satış adamlarımı demək istəyirəm ki, rahat olun, hər yerdə eyni problemlər var. Yəni, dünyanın elə bir yeri yoxdur ki, orada müştərilər etiraz eləməsin. Düzdür, həyat səviyyəsi müəyyən məhsulların satışına təsir göstərə bilir. Yəni, elə məhsullar var ki, orada həyat səviyyəsi ciddi rol oynayır. Elə məhsullar var deyil, məsələn, Azərbaycanda satmaq asandır, Gürcüstanda çətin idi. Və yaxud da əksinə, tutaq ki, Avropada satmaq asandır olan məhsul Azərbaycanda çətin ola bilər. Belə nüanslar var ki, sözcü. Lakin, ümumilikdə müştərilərin xarakteri, insanların psixologiyası bir o qədər də bir-birindən fərqlənmir. Bütün müştərilər, yəni hər bir müştərinin almaq üçün 2 faktor lazımdır. Bir, o müştəri satış adamına, şirkətə etibar eləməlidir. İkincisi də ki, öz xeyrini burada açıq aydın görməlidir. Bu dünyanın hər yerində belədir. Sadəcə müəyyən mentalitet fərqləri var. Tutaq ki, Azərbaycanda yerli bizim mentalitet məsələləri var. Biz onu gözləməliyik davranışlarda. Məsələn, özümüzdən böyüyə müraciət qaydası. Tutaq ki, Rusiyada birbaşa adı ilə müraciət edə bilərik adama. Azərbaycanda özümüzdən böyüyə mütləq müəllim, bəy bu şəkildə müraciət olmalıdır. Yeri göstərmək. Bu məsələlər, yəni o konkret mentalitet məsələlərdir. Və mən əminəm ki, Azərbaycanda hər bir adam bu qaydaları bilir. Bunu heç bizim kitabda yazmağımıza bir xüsusi ehtiyac yoxdur. Azərbaycanda hər bir ailədə bu məsələlər aşılanır. Bu yəni milli o məsələləri bildik, bəs edir. Qalan yəni xüsusi bir fərq yoxdur ki, Azərbaycanda ayamandır, hamı çox etiraz edir və s. Müəyyən qədər biz emosional ola bilərik, amma bunun da böyük bir fərqi yoxdur. Dünyanın hər yerində emosional müştərilər var. İntellektual müştərilər var və s. və laxır. Yəni, biz sadəcə bu şeyləri nəzərə almalıyıq. Belə deyək də, müştərilə rastlaşanda gördük ki, bu emosional insandır, onda ona uyğun rəftar eləməliyik. İntellektualdır, ona uyğun rəftar eləməliyik və s. Azad bəy, mən indi sizə bir alıcı kimi bir sual vermək istəyirəm. Mən niyə şəxsən alıcı kimiyim?
çox narahat edən bir məsələ olur. Mən görəndə ki, hardasa 2 al 1 ödə və s. bu tipli yazılar varsa, hansı üstündə alacağım bir şeyin üstündə hədiyə təklifi olunursa, mən dərhal düşünürəm ki, aha, nəsə satılmayıb və yaxud vaxtı keçir, mənə onu yəni almağa sövq etməyə çalışırlar. Bilmem, mənə onun nəsə canını qurtarmaq istəyir də şirkət həmin bu ərzaqdan və mənə onu təklif edir. Aha. Mən bunu bir alıcı olaraq bir səhv hesab edirəm. Sizcə bugün satışda edilən ən böyük səhv hansıdır? Dediğiniz metodçu var, yəni hədiyəli satışlarçı var. Bu əslində qalsa yəni effekt verən və satışları stimullaşdıran bir metoddur. Bəli. Adətən bunu eləyirlər. Məsələn, müxtəlif səhvlərdən eləyə bilərlər bu kampaniyanı. Bəli, ola bilər ki, məhsulun istifadə tarixinin bitməyinə az qalıb. Bir ay, üç ay qalıb. Və onlar düşünürlər ki, yəni şirkət düşünür ki, mən elə bu templə satmaqla davam eləsəm, istifadə tarixi bitəcək və onsuz da mənim əlimdə tutaq ki 10 min ədəd bu məhsuldan qalacaq və mən onu atmalıyam çölə. Bəli. Ondan sonra bunu bir qədər ucuz qiymətə verim və qoy daha çox adam bunu alsın. Mən ziyan çəkeyim, eyni zamanda müştərilərim də burada udmuş olsunlar. Mən yəni bu baxımdan əslində bu fikirlə edirlərsə burada heç bir problem yoxdur. Hər iki tərəf udur. Yəni müştəri ucuz qiymətə məhsul almış olur. Şirkət də hansısa itkilərdən özünü sığortalamış olur. Digər tərəfdən ola bilər ki, şirkət yeni bir məhsul gətirir və istəyir ki, insanların evinə bu məhsul daxil olsun. Heç olmasa tanış olsun ki, sabah rəfiqələrinə də tövsiyə eləsin, tanışlarına tövsiyə eləsin, dostlarına tövsiyə eləsin. Bu məqsədən o kampaniyaları edirlər və burada da yenə də bir yəni müştəriyə qarşı yanlış hərəkət mən görmürəm. Əksinə, burada yenə də müştərinin marağı var. Bəli. Kim yeniliyə açıqdırsa, tez qərar qəbul edib və götürdü bu hədiyəli yeni məhsulu istifadə edirsə, lap yaxşı, yəni münasib qiymətə məhsul almış oldu, belə. Bəli. Lakin ola da bilər ki, bilmirəm də, yəni bizdə belə bir garantiya yoxdur ki, hamı vicdanla hərəkət edir, hamı ədalətlə hərəkət edir. Bu məsələ də var, yəni bundan sığortalana bilmərik, amma düşünürəm ki, əksəriyyət ciddi şirkətlərimiz ki, var, onlar dediyim bu iki məqsədlə bunu edə bilərlər, satışları stimullaşdırmaqdan ötürü. Yenə də burada müştəri qazanır ki, belə deyək də, itkisi olmur. Hər halda, amma sizin yanaşmanızda da mən bir problem görmürəm. Yəni, normaldır. İnsanlar müxtəlif cür yanaşa bilərlər məsələlərə. Kiminsə, tutaq ki, Rusiya istehsalına etibarı var, kiminsə etibarı yoxdur. Kiminsə Türkiyə istehsalına etibarı var, kiminsə yoxdur. Bu normaldır. Yəni, biz hamını məmnun eləyəcək bir təklif hazırlaya bilmərik. Biz müəyyən qrup insanı məmnun eləyəcək təklif hazırlayırıq və onlarla da işləyirik. Bu daha düzgün yanaşmadır mənim fikrimizə. O zaman mən düşünürəm ki, sizin kitabınızla tanış olan insanlar artıq satışda bəlkə də heç bir artıq səhvlər etməyəcəklər. Çünki burada 100-dən çox satış texnikası, satış söhbətinin 5 addımı və satışda qızıl qaydalar. Bütün bu məsələlərə siz toxunmusunuz. Kitabınızı yəni elə kitab dükanlarımızdan əldə etmək mümkündür. Bizim əsas kitab dükanlarımız var ki, onlardan əldə eləmək olar. Adlarını çəkməyə də əgər problem yoxsa deyə bilərəm ki, hansı dükanlardan əldə eləmək olar. Əli və Nino kitab mağazalar şəbəkəsindən, kitabevim.az kitab mağazasından əldə eləmək olar. Və bir də sifarişlə vermək olar ki, şəhərdə istənilən nöqtəyə çatdırmayla bunu hata keçirmək mümkündür. Azad bəy, minnətdarıq sizə, çox sağ olun. Siz sağ olun, Renar xanım. Teşekkürler. Çox maraqlı oldu, xoş oldu. Ümidvaram ki, sizin bu verilişiniz də satış adamlarına, satış əmək olan insanlara çox faydalı olacaq, maraqlı olacaq. Eyni zamanda kitabdan da istifadə edə bilərlər, yararlana bilərlər. Biz də bacardığımız qədər vacib bilgiləri orada bölüşməyə çalışmışıq. Təşəkkür edirəm ki, məni studiyaya dəvət etdiniz. Çox xoş oldu. Siz sağ olun. Siz sağ olun. Uğurlar arzu edirəm. Minnətdarlıq. Mən xatırlatmaq istəyirəm ki, bu səhər biz satış mütəxəssisi, satış haqqında hər şeyi bilən və sat kitabının müəllifi Azad Qəhrəmanov bizim qonağımız oldu. Azad bəy sosial şəbəkələrdə də çox fəaldır və onu izləməklə və kitabını oxumaqla bu satış sahəsində xeyli biliklər əldə etmiş olacaqsınız. Biz reklamlardan sonra qayıdırıq. Biz reklamlardan sonra qayıdırıq. Biz reklamlardan